Realto vid intervyu vaxtında studiyada sizinlə mənim İsmayil Yaşarovlu. Suays kanalında yaranan problem bir daha onu göstərdi ki, dünyanın nəqliyyat arteriyasında yaranan problem həm də dünyanın iqtisadiyatına çox böyük zərbə vurdu. Bəs görəsən Suays kanalının başqa alternativləri varmı və ya xotda bu alternativləri yaratmaq üçün hansı addımlar atmalıyıq? Bu barədə professor iqtisadi ekspert Elşad Məmmədovla danışacağıq. Rəşad müəllim, xoş gördük. Təşəkkür edirəm dəvətinizə görə. Rəşad müəllim, Suveş kanalında yaranan problem dünya iqtisadiyyatına küllü miqdarda e, ziyan vurdu və bu bir daha artıq qlobal problemə çevrildiyini ortaya qoyur və dünya ölkələri bununla bağlı e, bir çox müzakirələr eləyirlər. Müxtəlif ekspertlərin rəyi var. Sizin fikrinizi öyrənmək istəyirik. Suveş kanalında yaranan bu problemi növbəti dəfə belə bir problemlə qarşılaşmamaq üçün hansı addımlar atılmalıdır və e, ümumiyyətlə buna alternativlər varmı? Ə, əslində doğrudan da biz əgər son illərin trendlərinə nəzər salsaq, hətta deyərdim son 10 illiklərin trendlərinə nəzər salsaq, görərik ki bu kanalın həddən artıq yüklənməsi və dünya ticarətinin çox ciddi və mən deyərdim kritik dərəcədə bu kanaldan faktiki olaraq bir nəqliyyat lojistika arteriyadan asılılığı və bu dərəcədə kritik asılıq bu problemin həllinin mütləq şəkildə reallaşdırılmasını tələb edirdi və təəssüf ki, bir çox siyasi və digər dövlətlərarası problemlərin olması səbəbindən bu məsələnin həlli istiqamətində ciddi irəliləyiş olmurdu. Amma bu problem, yəni bu sonuncu bu hadisə faktiki olaraq hesab edirəm ki, hətta o siyasi nöqteyi nəzərdən bu məsələ ilə bağlı hansısa ciddi etlərin olmasına baxmayaraq artıq e, məsələnin həllini qaçılmaz edir. Çünki dünya ticarəti faktiki olaraq bu son həftələr ərzində ən tələb olunan gündəlik tələbat malları nöqteyi-nəzərdən belə artıq ciddi problemlərlə üzləşməli oldu və düzdür indi bu məsələnin artıq sırf texniki nöqteyi-nəzərdən, yəni həlli reallaşır, o kanal açılmaq üzrədir, amma e, e, eyni zamanda heç kim sığortalanmayıb ki bu proses təkrarlanmayacaq və hansısa bir e, digər reaksisi olmayacaq. Elə o cümlədən siyasi bir naqişə zəmnində yenə o kanalın bağlanması məsələsi aktollaşmayacaq. Ona görə mən hesab edirəm ki mütləq şəkildə alternativlər olmalıdır. O ki qaldı hansı alternativlərə? Bilirsiniz, burada müxtəlif təkliflər, versiyalar var, müxtəlif dövlətlərin maraqları var. Çox ciddi burada geosiyasi hamilər qalmaxtadı. Biz son həftələr ərzində Amerika Birləşmiş Ştatları ilə Rusiya arasındakı münasibətlərin, demək olar ki, gərginliyin pik həddə çatmasını şahid olduq. Mən ə, bu yerə gəlmişəm bu məsələnin, ə, yəni nəqliyyat lojistik arteriyaların ə, şaxiləndirilməsi məsələsinin ə, eyni zamanda həmin geosiyasi qarşıdurma ilə əlaqələndirilməsinin tərəfdariyam. Çünki açıq şəkildə burada bir bağlılıq ə hissə olunmaqdadır. Çünki ənənəvi olaraq bilirsiz, ticarət, nəqliyyat marşrutlarına kim nəzarət edirsə, onlar dayanıqlı şəkildə həm iqtisadi, həm geosiyasi nöqteyi-nəzərdən üstünlüklərə malik olur. Hı -hı. Və son ayların trendləri onu deməyə əsas verir ki, bu geosiyasi gərginlik dərinləşməkdə davam edir Hı -hı. və belə olan halda alternativ marşrutların araşdırılması, onlara Ə, müvafiq dövlətlər tərəfindən faktiki olaraq yaşıl işığın yandırılması kifayət qədər mürəkkəb görünür. Yəni şimal marşrutu var, Şimal dəniz marşrutu mövcuddur ki, Rusiya aktiv şəkildə bu ə, nəqliyyat lojistik arteriyanın ə, imkanlarının dərindəşdirilməsinə, ora yüklərin istiqamətləndirilməsinə çalışır. Bu da təbii idi. Orda müəyyən iqlimi problemlər var, çünki iqlim şəraitinin sərt olması ilin deməy olarkı 5-6 ayı orayla bu nəqliyyat lojistik əməliyyatların reallaşdırmasını problemli edir. Amma bu gün texnologiyalar çox sürətlə inkişaf edir. O cümlədən biz nəzər salsaq Rusiyada məs o şimal ə iqlimi ilə bağlı olan problemlərin aradan qaldırılması üçün texnoloji qərarlar aktiv şəkildə tətbiq edilməkdədir. Onlar o buzun əridilməsi, buzun dağıdılması ilə bağlı o gəmilərin istehsalına son illər daha da çox diqqət verirlər, ora investisiyalar ayırırlar. Hətta Sovet vaxtında da onlarda bu donanma mövcud idi. Amma yəni Sovet dövlətində də biz o vaxt bir dövlətin tərkibində idik. Bu donanma mövcud idi. Sadəcə olaraq sözzüz ki, indi biri var ki, bunu ə, rahat marşrutlarla həyata keçirəsən, bir də var ki, mənfi neçə dərəcə şaxda şəraitində ə, o, o sərt iqlim ə, şəraitində bu proseslər reallaşdırılsın. Ona görə mən düşünürəm ki, sözsüz ki, şimal marşrutu bir alternativdir və bu istiqamətdə e, iqtisadi fəaliyyət intensivləşəcək, aktivləşmə prosesi olacaq. Bu marşrutun daha da yüklənməsi Hı -hı. olacaq, amma eyni zamanda digər marşrutlara da ehtiyac var. Regiona nəzər salmaq istədiyimiz e, Transxəzər nəqliyyat dəhlizi, şərq-qərb ipək yolu bunlar da həmin o nəqliyyat dəhlizləri sırasında olan bir e, arteriyalardır və bunların inkişafı istiqamətindən saatdım var atılır. Hətta bu alternativləri yaratmaq üçün saatdım var atılır. Bəli, bəli, mən elə bax bu məsələyə yaxınlaşacağam. Sözsüz digər və o cümlədən regional layihələr reallaşdırılmalıdır. Çünki bilirsiniz, ticarət, nəqliyyat sektoru və lojistik sektor, yəni yük daşımalar məsələsi iqtisadi inkişafla bağlıdır. Harda ki iqtisadi inkişaf çox gülü sürətlə inki reallaşdırılır. Harda ki intensiv şəkildə iqtisadi inkişaf mövcuddur, orada da sössüz ki ticarət artmalıdır və sössüz ki daşınmalar, yük daşınmaları orada daha intensiv olmalıdır. Ona görə burda bir korrelyasiya var, bağlılıq var. Və mən hesab edirəm ki biz ilk növbədə bax bu təhlili apararkən, bu proqnozları verərkən, bu planları qurarkən ki hansı marşrutlar alternativ olacaq gələcəkdə Biz ilk növbədə nəzər salmalıq iqtisadi fəaliyyətin harda daha intensiv olmasına. Son illərin trendləri açıq-aça göstərir ki, e, dünya üzrə real olaraq istehsal mərkəzi kimi Cənubi Şərqi Asiya mövqeləşir. Yəni bu açıq-aça görünür. Biz görürük ki, ən çox məhsul də orada istehsal olunur. Biz görürük ki, ən çox yüksək texnoloji məhsullar da orada istehsal olunur və bütün dünyaya ixrac olunur. Əlbəttə. Və belə olan halda o Arteriyalar, o nəqliyyat xətləri də məhz bu istiqamətdə formalaşmalıdır ki, biz artıq elə Süveyş kanalının da ona görə həddən artıq yüklənməsinə şahid oluruq ki, bu inkişafa mövcud olan logistik dünyadakı arteriyalar təb gətirə bilmir. Və ona görə məhz şərqdən qərbə istiqamətlənmiş müxtəlif alternativ marşrutların tətbiqinə onların istifadə edilməsinə ehtiyac var və burada məs regional amil, Avrasiya amili, mən burada xüsusilə bunu vurğulamaq istərdim. Avrasiya amili ön plana çıxacaq və Avrasiyanın bir vahid inteqrasiya mərkəzi kimi formalaşması olduqca aktualdır və təsadüfi deyil çaxyanın o tayında bu məsələyə bu qədər soyuq yanaşırlar. Bu gün Ukraynada baş verən hadisələri biz görürük. Bu gün Ə bütövlükdə bölgəmizdə müxtəlif bir münaqişə ocaqlarının qızdırılması ilə bağlı olan açıq-aşkar səylər var. Biz bunu hər gün görürük və mən hesab edirəm ki, bunun çox dərin iqtisadi zəmini var və bunun çox dərin məs o nəqliyyat lojistik arteriyaların, kommunikasiyaların inkişafı ilə bağlı olan səbəblər var ki, bunlar mütləq şəkildə bölgə dövlətləri tərəfindən nəzərdən keçirilməli və aradan qaldırılmalıdır. Çünki əgər hansısa bir Hərbi-siyasi müzakirələr olmazsa, qarşıdurma bölgədə prosesləri reallaşmazsa, mən əminəm ki, texnoloji inkişaf, iqtisadi inkişaf ona gətirib çıxaracaq ki, alternativ marşrutlar olacaq və bu iqtisadi fəaliyyət bu alternativ marşrutlar vasitəsilə daha da dərinləşəcək. Ona görə də təsadüf deyil ki, bizim bölgəmizdəki bu e, faktiki olaraq sizin qeyd etdiyiniz bu şərq-qərb e, marşrutu üzrə alternativ E, layihələr Şimal var. Şimal-Cənub. Burada eyni zamanda biz şimal-cənuba e, mən hesab edirəm ki, heç də misal üçün ölkəmiz üzərindən keçən şərq-qərb marşrutu ilə müqayisədə daha az diqqət yetirməməli. Niyə? Çünki biz həmin şimal-cənub layihəsinin strukturuna nəzər salsaq görərik ki, e, bir tərəfdən bütövlükdə burada e, Hindistan, e, Cənubi Şərqi Asiya və şimalın bir bağlantısı imkanları var. Yəni bu çox böyük bir potensial yük daşıma segmentidir. Biz burdan kənarda qala bilmərik heç bir halda. Və eyni zamanda unutmayaq ki, Hindistan bütün proqnozlara görə Çindən sonra faktiki olaraq yeni iqtisadi mövcüzə mənbəyi kimi mövqeləşir və biz mütləq bu daşınma bazarlarında öz iqtisadiyyatçımızı təmin etməliyik. Və ikinci məqam da ondan ibarətdir ki, həmin o şimal-cənub marşrutu üzrə alternativlər var. Yəni biz anlamalıyıq ki, biz o bazarda olmasaq, biz o rəqabəti itirəcəyik və o bazar onsuz alternativ üsullarla real, ə, öz həllini nəqliyyat lojistik arteriyalarında tapacaq. Çünki bu gün artıq iki bizə rəqib olan, rəqabət aparan və bu marşrut üzrə segment var ki, biz dayanıqlı şəkildə, düzdür, bizim rəqabət imkanlarımız güclüdür potensial olaraq və yeri gəlmişkən Qarabağ münaqişəsinin həlli burada nəinki Azərbaycan üçün, amma bütünlükdə bölgəmiz üçün çox böyük imkanlar açır. O cümlədən bölgə ölkələri üçün, Rusiya Federasiyası üçün, İran üçün, Türkiyə üçün, çünki faktiki olaraq bu layihənin özündə artıq bir yeni istiqamətlər açılmaqdadır. Yəni əgər biz Nəqliyyat layihələrinin, nəqliyyat infrastrukturunun ölkəmiz üzərindən keçən segmentlərinin indiyə kimi, məsəl üçün, ya mütləq şəkildə Avropaya çıxış üçün Gürcüstanı nəzərdə tuturduqsa, bu gün Zəngəzur dəhlizinin açılması bizim üçün yeni imkanlar yaradır. Bu qlobal layihəsidir. Hə, və biz faktiki olaraq, biz faktiki olaraq şərtlərimizi ə o cümlədən ticarət tərəfdaşlarımıza diktə etmək üçün müəyyən mənada hətta fürsət əldə edə bilərik. Bu olduqca mühümdür çünki bilisiz alternativ marşrutlar olanda bir dövlətin əlində o faktiki olaraq imkanlarını genişləndirir. Və burada söhbət tariflərdən də gedəndə daşımalara görə daha böyük imkanlar açılır. Burada söhbət eyni zamanda bütövlükdə bizim axı biz bilisiz iqtisadiyyatımızı elə yalnız tranzit ölkə kimi qura bilmərik. Bizim burada Artıq özümüzün istehsal etdiyimiz məhsulların ixracatından da mütləq şəkildə bizim bu istiqamətlərə diqqətimizin artırılmasından da söhbət getməlidir. Buna da biz nəzər yetirməli, çünki bu gün biz e, artıq əminliklə söyləyə bilərik ki, biz ixracatımızın şaxələndirilməsinə nail olmasaq, dünya ticarətində rəqabət üstünlüklərimiz olmayacaq. Ona görə biz qeyri neft, qeyri xamma sektorun inkişafından danışırıqsa, on, o o zaman biz bazarlarımızı da tapmalıyıq. Yəni ixrac edəndə biz hara bunu ixrac edəcəyik, hansı marşrutlarda ixrac edəcəyik. Bunlar hamısı çox əhəmiylidir və həm şimal-cənub xətti üzrə, həm qərb-şərq istiqamətində, şərq-qərb istiqamətində bizim imkanlarımız potensial olaraq çoxdur və yeri gəlmişkən biz indi artıq əminliklə söyləyə bilərik ki, hələ əsrimizin ilk illərində ölkə prezidenti tərəfindən faktiki olaraq hazırlanan və ölkə prezidentinin təşəbbüsü ilə reallaşdırılan bu nəqliyyat lojistik strategiya öz effektini verməkdədir. Çünki biz unutmaq çu o zaman bu layihələrə investisiya edəndə bir çox yerli və xarici mütəxəssislər şübhələr bildirirdilər ki, axı biz bu qədər bura sərmayə yatıracağıq, sonra bu effekt verəcəkmi? Biz o həmin o Süveyş kanalı rəqabət apara biləcəkmi? O qədər yük olacaqmı? Amma bu gün görürsüz, yəni faktiki olaraq yük var, daşınmaq üçün potensial resurslar var, amma kanallar çatmır. Və bir kanalın yüklənməsi və həmin kanalda problemin olması bir görəkənci məsələləri ortaya çıxarır. Və yeri gəlmişdən yəni, Türkiyədə bu gün qaldırılan müzakirələr İstanbul kanalı ilə, İstanbul kanalı ilə bağlı. Bu da təsadüf deyil. Yəni bunun hamısı ilk növbədə bilisiz texnologiya və iqtisadi dəyişikliklərə bağlıdır. Yəni siyasət son nəticədə texnologiyalarla iqtisadiyyat əsasında qurulan o proseslərin, o trendlərin öz təzahürünün göstərilməsi üçün bir məkandır. Yəni hər bir halda hansısa siyasi proseslər baş verilsə, biz orada iqtisadi və texnoloji zəminləri axtarıb tapmalıyıq, çünki mütləq şəkildə səbəb məsordadır. Ona görə də mən hesab edirəm ki, bu çox mürəkkəb Rəqabət mühitində ölkəmizin böyük potensial imkanları var, amma sözzüz ki, burada yalnız yəni konseptual olaraq hansısa proqramların, layihələrin hazırlanmasının deyil, eyni zamanda aidiyyəti dövlət qurumlarının, bu sahəyə cavabdeh olan qurumların effektiv fəaliyyətindən də bir çox istiqamətdə ölkəmizin iqtisadi uğurları aslı olacaq. Yəni biz o bazarları tapmalıyıq, o bazarlarda effektiv marketinq siyasəti aparmalıyıq, tariflərdə daha çevik, daha effektiv olmalıyıq ki, Azərbaycanın nəqliyyat lojistik infrastrukturu rəqabət qabiliyyətli olsun. Ümumiyyətlə dünyanın yaxın gələcəyində ticarət xəbmini necə görürsüz? Bilirsiniz, bu əslində olduqca əhatəli bir əməv zutto söxsüz ki, veriliş formatında bunu tam şəkildə izah etmək üçün vaxtımız olmayacaq, amma konkret prioritet istiqamətləri qeyd etmək olar. İlk növbədə yeni şaxiləndirilmiş şəkildə biz dünya ticarətinin formalaşmasının şahid olacağıq. Əgər buna qədər bütünlükdə dünya iqtisadiyyatı vahid bir qlobal sistemə çevrilmişdirsə və bu qlobal zəncir şəklində, yəni dəyərin formalaşdırılması zənciri şəklində reallaşırdısa və konkret olaraq prioritet elə bu Süveyş kimi layihələr dünya ticarətini şərtləndirdisə, bu gün yeni layihələr və xüsusilə ilk növbədə burada qeyd etmək istəyirəm regional layihələr ön plana çıxacaq və sevindirici haldır ki, Azərbaycan bütövlükdə konseptual olaraq qeyd etməliyik ki, bu reallıqlara hazır şəkildə bu prosesə daxil olur. Yəni gələcəkdə əgər bax bu ölkəmizin fundamental imkanlarından biz düzgün istifadə edə bilə bilərsə, mən hesab edirəm ki, bax bu dünya ticarətində ölkəmiz daha çox texnologiya məhsullar istehsal və ixrac edərək daxili bazarımızın daha çox biz öz məhsullarımızı təmin etməklə yanaşı, həm də xarici bazarlara çıxışımızı əldə etməklə, çünki artıq bu kanallar, yəni ixrac kanalları tədricən formalaşır. Amma indi əsas məsələ o ixrac kanallarının düzgün idarə olmasından ibarətdir. Ona görə də bax bu yeni konfiqurasiyada Azərbaycan yeri açıq-aça görünür və hesab edirəm ki, bu regionallaşma ölkəmizin iqtisadiyyatının rəqabət qabiliyyətini yüksəltməsi üçün olduqca yaxşı və mən deyərdim ki, bütövlükdə mühim bir şərait yaratmış olur. Regionda yaradılan yeni nəqliyyat arteriyası, Zəngəzur dəhlizi regionu necə dəyişəcək? Bilirsiniz, mən ümumiyyətlə bax siz burada mühüm məqama toxundunuz. Nəinki Azərbaycanın, regionun, məs regionun iqtisadi münasibətlərinə, region daxili iqtisadi münasibətlərə Zəngəzur dəhlizinin mən deyərdim ki, olduqca ciddi təsiri gözləniləndir, çünki ya da salağ 80-ci illərdəki prosesləri faktiki olaraq bizim bölgəmizdəki dezinteqrasiya, separatçılıq, dağıdıcı bu proseslər məs iqtisadi əlaqələrin zəifləməsindən və kommunikasiyaların bağlanmasından başlandı. Və bu gün Zəngəzur dəhlizi bütövlükdə 3 ölkə rəhbərlərinin Noyabr bəyanatamasındakı kommunikasiyaların açılması məsələsi Ölkəm, nəinki ölkəmiz, cün bütövlükdə bölgəmiz üçün, qabaqlayıcı iqtisadi inkişaf üçün bir şəraitin formalaşdırılmasına xidmət edir və düşünürəm ki, Azərbaycan bu prosesdən tam şəkildə effektiv ə, öz dividendlərini həm iqtisadi, həm siyasi cəhtdən götürə bilər və Zəngəzur dəhlizi nəinki ölkəmiz, bütövlükdə bölgədə yerləşən bütün dövlətlərin dayanıqlı və qabaqlayıcı inkişafına xidmət edə bilər. Müsahibəyə vaxt ayırdığınız üçün təşəkkür edirəm. Təşəkkür edirəm, sağ olun. Qeydədəki müsahibimiz professor iqtisadi ekspert Elşad Məmmədov idi. Mövzumuz isə Süveyş kanalında yaradılan problemin nəticələri və gələcəkdə bu kimi nəqliyyat tranzit arteriyalarına alternativlərin yaradılmasıdır. Qeyd etməliyik ki, belə bir alternativlərdən biri də regionun və ümumiyyətlə qlobal platformalarda bir çox mövzulara xüsusi toxunacaq Zəngəzur dəhlizidir. Salamat qalın.